Salam dostlar, bu cüzeyükten Minecraft 1.21 sürümünde hardcore kaldığımız yerden devam edirik. Bu hardcore bölümünde bundan evvelki demir farmı videosunda dediğim kimi o videoda XP farmı edəcək ve bu XP eleylerden istifade edəcək. Eleyler vasitəsilə XP farmı edəcək. Əgər bu video hazırlayacağız, hardcore devam edəcək. Ona da gəlin videomuz keçək. Bildiğiniz gibi aklımda o tarafta demir farm eləmişdik ve burada bir tane yer hazırladım. Biz eliyle XP farmına bu əraziyə edəcəyik. Yəni çox bir asan şəkildə mən videodan malzemeler hazırladım. 8 tane cam düymə, fırlatıcı huni sandıq, 3 tane infeksiyon iksiri, basamaq və zırh askısı lazımdır. Onda ilk ben biraz leather part kasmak lazımdı. Onun için biraz leather gittim geldim. İndi ise de bu farmı her video iyi için geçen belki video sonundan başka şeyler diyebiliriz. İndi ilk olarak böyle burada 3 bir arazi katacak. 1, 2, 3. Burada 1, 2, 3. Böyle. İndi bir blok bunu aşağı salacaq. Nerede tez geldiniz bura? Şimdi bunu burasını kıracaq, burasında. Şimdi bir tane fırlatıcımızı alacaq. Fırlatıcını bir defa ne hamsını envanterim alımdı ona. Hop al. Şimdi fırlatıcını koyacaq bura. Yani çözüyorsun bunu böyle. Ve siz bu eliləri bura soxmalısınız. İstəyirsinizsə yerə belə götürüb soxmaq ya da altdan sudan qoymaq lazımdır. Ben bunun için biraz uğraşacağım. Onun için bu eliləri soxandan sonra video devam edəcəm. Gördüğünüz gibi dostlarım, ben eliləri gətirdim və bu eliləri 20 tane ya da 24 tane en çok eli qoya bilərsiniz. Amma mən 20 ya da 16 tane qoymağı tercih edirəm. İndi suyun belə düz qoymuşdum bunu. Bu eləylər can çəkisi deyə səs gəlir, ancaq qorxmayın. Bir şey olmuyor. Ayda vay. Ben de başka səhv qoydum. İnşallah başka cam olur. Ay belə. Ben bu camları bir tane pişireyim geldim. Böyle mission completed. Bunu böyle koyuyoruz, bunu böyle koyduktan sonra zırh askımızı bu şekilde koyuyoruz ve şimdi fırlatıcımızın arkasından bir blok boşluk koyarak 2 blok kazırıq. Ben çıkım buradan ve hunimizi buna bağlayırıq. Görün bağlandı. Yataq dəqiq olmadı. Şimdi bunu bağladıktan sonra ise ve bu ünlü koyduktan sonra üstüne bir tane sandık düğməni de bura koyuruq ve bundan sonra infeksiyon iksirlərin içine atırıq ve bundan başka edəcəyimiz bir şey yoktur. Sadece qılıncınızı götürəcəksiniz. Ama qılınçsa süpürücü kenar olsa bence daha yaxşı olur. Çünkü orada çoxlu vuracaqsınız. Onun için inşallah buradan qılınca süpürücü kenar niye böyle diye tek umut bu niye böyle süpürücü kenar verer savurma kırılmaz. Ayda benim neyse başım bırak onda süpürücü kenar, ama siz gece bu farmı eləsiz süpürücü kenardan istifade eləsiz daha yaxşı olar sizin için. Hop böyle geldik. Hop şimdi bunlar düğmeye basar. Bastıktan sonra ise artık bu farm işlek vəziyyətdə. Görürsünüz orada şeyler çıktı. Ay bile. Ve gördüğünüz gibi dostlar, ben o sıvışları öldürebildim axır ki. Çok büyük səhv etmişim daşın içine diyerek. Yukarıda orada torpağın üstüne birinde düzelttim. İndi geçtim oraya ve
Ben bu silverfishleri öldüre 33 seviye XP seviye oldum. İndi bilime taşı eləyəcəm. Nə tər eləyirlər bilmirəm ancaq. Ha, odun və çubuq. Asandır ki. Hop. Belə. Bunu da belə qoyaq. Hop. Bilime taşı. Əla. Və mən artıq inşallah buradan qılında süpürcüklər çıxar. Bir dəfə bastım kırmızı çıxdı. Hop, süpürücü kenar, savurma, ekran bozukluğu 4 ayda. Çox qəşəng verdi ancaq. Amma son dəfə denəyirəm. 31 XP-dən oldu. Nə verdi? Çarpma nə əlaqəli? Nəysə. Gedək bir dənə yuxarıda, orada da təzə XP farmımızı edirik. Siz mənim qədər kimi xiyarlıq eləməyin, daşın içini eləməyin, yox silverfishlər kimi. Daşın içində doğulandan sonra daşın içinə girib çıxarlar. Nəsə hər səhv eləyə bilərək, problem yoxdur. Onsuz asan deyil təmizləmək. Bu da işte bura düzəltdim. İndi düymeye bastım. Çıxmırlar ki. Yox, əla. Gördüyünüz kimi hamısına vura bilirlər və sonra çıxa bilmirlər. Uf, XP-lərə bax hələ. Bir də indi gedib Ender ejderhasını öldürəndə də Enderman farmı eləyəcəm. Bax, çox tez oldu. Buna bax hələ. Çox qəşəng işləyir. Ne kadar formda bu böyle. Ama burada ne kadar af yok. Bir saat af yok olsam tabii 200-300 olur ama. O çok süratli işləyir. Burada hər də gəlməyə davam edir. Cəndə yandı bax. Mən vurmuram ha. Özü gəlir. Baxın, heç bir şəkildə vurmuram. İstifadə etmiş. Yəni, çox qəşəng bir formdur. Öz survival dünyanızı ya da çox oyunculu dünyanızı eləyə bilərsən. Amma mənim kimi daşın içini eləməyin də. Təzədən gəldim elədim də bura. Malzemələrini təzədən yığdım. İndi bir də dostlar. İndi biz şey eləyək, başqa nə farmları eləməyimi istəyirsə yorumlara yaza bilərsiniz. Onsuz lazımlı farmı eləmək lazım olacaq. Məsələn, mob farmı da eləmərəm. Getdim al. İndi bunu bura açsaq. O belə olacaq. İndi bəlkə indi bu dəqiqə başqa bir farm da eləsək ola bilər. Məncə olmaz başqa farm. Məncə də olmaz başqa farm. Bu farm yaxşıdır. Eləyə bilərik əslində başqa farm. Məsələn, bu videonun içərisində. Nəysə, bəs bu qədər öldürdük. 36 XP olaq. 36 XP olaq sonra gidəcəm. Çox güclü işləyir bu farm. Amma bir dənə qoyuram, yəni ara XP-lə qutarmıyor bu. O dərəcə yaxşı bir farmdır. Yəni, bəlkə də endirmə farmı lazım olmadı deyə. Valla. Endirmə farmı nəsə lazım qalmadı. Ulu. İndi qılıncımızı süpürücü kenar çıxartmaq lazımdır. Haydi. Bir dəfə də denəyirəm. Süpürücü kenar, ekran bozukluğu 4 çıxmadı. Haydi. 2 dəfə də deneyə bilərəm. Süpürücü keskinlik 4. Allah. İstəməsəm də. Savurma, ekran bozukluğu çıxmadı. Onda mən dostlar bir dəqiqə çıxardım büyünü. Mən yuxarıda biraz XP kasandan sonra video devam edəcəm. Və dostlar 4 saat 2 saat 26 dəqiqə boyunca AFK qoydum. Otomatikman özü vururdu, onu clickmate azmışdım. Və 498 XP olduq.
olmağa bacardıq yəni. Çox yaxşı demək. Yəni süpürücü kənar olmadan. Süpürücü kənar olsaydı bəlkə daha tez eləyə bilərdik. Süpürücü kənar indi çıxdı. Neysə, day baxarıq da sonra. Və indi bütün zırhlarımı verimlilik 3 verimlilik 3 nədir o? Verimlilik 3 pisdir. 38 deyil bu da. Verimlilik 4 ha? Bax belə. Ben niye böyle ha? Yani kazma. Verimlilik 4 kırılmazlık 3 qəşəng. İndi full zırhımı eləyəcəm. Kırılmazlık 3 adi kırılmazlık. Yanında koruma verdi ne birində? Su adaptasyonu koruma 3 derin koşusu kırılmazlık. Mənə çox da yaxşı vermədi. Pantolonu çıxardacam sence. Ateş koruması pis deyil ancaq yenə də kırılmazlık koruma 4 əla. Pantolonlar razıyam. Başqa lapisim yoxdur. Vay. Şasıflayırıq getdikcə. Derin kuşucu nə yaşayır? Bir də buz eləmir derin kuşucu suyu. Nəm valla. İndi bunu ataq yox belə. Bundan sonraki videoda nə düzəltməmi istəyirsə dediyim kimi yorumlar kısmına yaza bilərsiniz. Dəmirlərimizi ataq. Hop. Bəlkə biraz buraları düzəldim. Çünki buralara köylü gətirəcəm. Məncə deyir. Biraz buralara səliqə verək. Odunla. 24'də ha. Oha. Oradan gələn sürülmüşlərin bəziləri buraya girib. Bəziləri giriblər blokun içinə. Süpürçü kanaldan bir dənə uyuram, nənəmin badımcağında uçur. İnşallah ağzı girer evin içindeki taşlara. Buna bak hele. Birine tezden girdi. Buna bak. İnşallah hamısına girmez. Biraz girsinler. Buna bak hele. İkisi de girib. Uy böyle. Bunlar gəlirlər. Hansılarını giriblər başqa. Bunlara bak hele. Uy böyle. Başka nasıl giriblər? Abo. Enfeksiyonlar dərmanlanmaq lazımdır evimizə. Evimizde mikrop var. Abau. Nasıl burada blok koyacağım buralar görsemiyoruz ki. Uy böyle. Çoxuna giriblər deyəsən. Bu nədir? Buna bax hələ. Gəlirlər. Dayanmadan gəlirlər. Ona da giribsiniz. Nə adamsınız siz? Ama siz 3 dənədən nə inəyəcəm? Bir dənə daşın içine saçıb şey elədim. Bütün ev mikroblayıblar. Buna bax gəlirlər. Vay böyle. Bakın toksik canavarlar diye bunlar da. Ne aradık? Bak yedik. Gələcəm başqalarına da giriblər bu hə. İnşallah hamısını təmizləyə bilərəm. Ama bu kadar çıxdı içinə. Gəlir, dəqiqəsində gəlir. Biri də gəlir. Yox gəlmir. Yox gəlir. Uy böyle. Kofilere bak. Burada bir tane şey çıxdı. Neyse. Bundan sonra baxarıq. İndi bu odunu belə qoyuram. Bax. Bu odunu belə kırıcı qalxana çıxardım. Bu odunu belə kırpacam. Bəli, bunları belə qıraq. Bir dəqiqə. Qırmışam. Hop. Buna belə yox.
belə qoyacağam, hə. Oldu. Püf, səhv yerə qoydum. Hop, belə. Amma yenə səhv oldu. Nə belə? Yenə səhv oldu. Pay belə. Nəsə hə, belə oldu. İndi bunları belə qoya gələk. Hop. Belə. Əla. Buna gələk buradan, bunu da beləsinə qoyaq. Belə yaxşı olur. İndi isə bunu qırpaq. Belə daha buna soyanda daha səliqəli görsənir. Soy. Bəh. Elə bir ananas soyuruq. İndi bu silifə çox pis oldu. Bu evin içinə girmələri. Hop, belə. İndi köylünün biri bu ərazidə, bir dəqiqə buradan, biri burada olacaq köylünün. Ona görə belə. Sonra o birisi də burada olacaqdı. Baxın, hə. Biri də burada, onda biri də burada olacaq. Bunların bu tərəflərin altlarını qıraq. Bunları belə qoyaq. Bunu belə. Hop. Əla. İndi bunları yenə qırpaq. Hop, qırpdıq. İndi bu tərəfə də eyni şey edək. Hop, 2 blok beləyək. Hop. Oha. Neyse. Hop. Bir de gözleyeyim. Oynadın, hə. İndi belə eləyək. Çox belə sadə bir ev olacaq. Yəni belə şoşalı villa olmayacaq. Ancaq əslində villa da lazım deyil. Neyinlə villa mən? Mənə görə bu ev villadan ancaq kütüyüm qurtarmış vəziyyətdədir. Gedin mən onda biraz kütük qasım. Hop, belə eləyək. Onu mən biraz kütük qasandan sonra video davam eləyəcəm. Bəli, biraz kütük qastıq. Yəni bu qədər bəs edəcək olsunuz. Və burada da bir dənə bir yer hazırlayaq. Bunun bəlkə o tərəfini eləmərəm. Bəlkə eləmədim, ancaq bilmirəm, bəlkə eləmədim. Baxaram ona. İndi bunu da bu tərəfin, indi bunun üstünü qıraq. Bu şəkildə. Və bunun üstünü də odundan qırpacam həm də. Hop. Ay, bir tərəf dağıtım bura. Belə dağıtmışıq. Amma düşdüm təzdən, al olsun. Of. Belə qəşəng düz gəldi özdə. Bomba kimi. Amma bu məncə də buranı belə eləyək. Belə. Əla. Sonra belə bunu gətirək. Bunu belə eləyəndən sonra da bomba kimi oldu ev. Bu bir dənə həm farm elədik, həm də ev. Qəşəyindən bir dənə ev. O qədər də belə şaşalı ev deyil yəni. Sadə ev. Yəni, normal ev necə olur bizdə odundan. Olmaz başqa hansı blok da ev eləyə bilərdim ki. Özü divarın içində. Həmən dikici belə idi. Belə. Buna qoyaq belə. Bunu dəfəni gətirək bura qoyaq. Sonra da bunları qırpaq. Bomba kimi. Of. Hop. Qəşəng gedirək. Hələ əlimdə nə qədər odundar tıqqalacaq.
O qəşəydi. Bomba kimi. Bu evi biraz da gözəlləşdirəcəm. Daha da yaxşı edəcəm. Azıq hələlik belə qalsın, bəsdir. Üstünü də biraz düzəldəkdən sonra da videonu bitirməyə yaxınlaşaq. Hop. Evin qapısı olar olmaz. Olmasın ev. Neyinlə evin qapısı? Olsun. Bana qapı lazım deyil ki. Qəşəy. İndi belə qoyaq dalay. Hop. Əyri qaldım elə bir. Aha, biraz da uzun. 19 dənə çatar bura. Hələ 2 stük qalıb, vay. 3 stük odun qalıb. 3 stükdən çox odun qazmışam. Qoyaq. Hop. Əla. Bax, tam uzatmamışam. Buralarda belə eləmək lazımdır. Bu ikidən qoyaq. Bir dəfə də qoyaq belə. Tam bura qədər də yəni. O düz çat, düzdür. Ancaq elə bir belə üstdən qırpanda tam bir şey görsənmir. Yox, əslində pis görsənmir. Nə bilmə. İndi pislik odunumuzu təzdən alaq. Envanterimizin slotuna. Burada da silver piş bunları. Hansına girdin hə? Təzdən girmədən hə? Sonlara bax. Nə bilmə. Qaldılar evimdə qonaq. Hop belə. Bundan altında eləyək. Silver fish çox pis oldu həqiqətən. O səhv eləməm, çox pis oldu. Vallahi. Həyatımın ən böyük səhvlərindən birini elədim. Bu büyük masası otağına bəlkə sonra baxaram. İndi əgər ki, büyük masası lazım deyil ki. Məncə deyək. Bu girişi biləyik. Onu dostlar, videomuz bu qədər olsun. Bu hardcore devamını istəyirsiniz aşağıdan videoları kanalına abone olmayı unutmayın və bay bay.